şəbəkələrdə Heppardla itin dostluğu izlənmə rekordu qırır. Cəmi bir neçə gün öncə YouTube-a yüklənən bu videoya 2 milyona yaxın baxış olub. Bu görüntülər Amerikanın Virginia ştatındakı zooparklardan birində lentə alınıb. Kumbali adlanan Heppard doğulduğu gündən etibarən Labrador cinsindən olan Kago adlı itlə dostluq edir. Onlar birlikdə oynayır, yemək yeyirlər və yatırlar. Bütün günlərini bir yerdə keçirən vəfalı dostlar bir-birindən ayrılmırlar.